Ünsiyyət. Gəlin özümüzü, bir-birimizi tanıyaq, ünsiyyət edək. Yaradanımızı tanıyaq. Hər şənbə saat 11-də Radio Space-də İmam Nuruna doğru. İsmin ilə başladı, ey arzular məzhəri. Allahu Ekber, Allahu Ekber. Ey olan zat-i gəni, ey gənc dövlət sərvəri. Hörmətli ünsiyyət sevərlər. Xoş gördük, hörmətli dinləyicilərimiz. Bugün hicri təqvimi ilə 3 mübarək aylardan Şaban ayının 19-undur. Ayın 19-unda görüşürük sizinlə hicri təqvimi ilə inşallah ki, ayların sultanı Ramazan-ı Şərifə 2-ci həftə qalır. Təmizlənmə, bağışlanma, xeyir, bərəkətlə dolu, uca Allahın sevərək yaratdığı insanlara lütf etdiyi bir ayın astanasındayıq. Bu aya necə, nə ilə gələcəyimiz isə təbii ki, bizlərdən asılıdır. Bəli, hörmətli dinləyicilərimiz, mübarək Ramazan ayı hər birimizin niyyət və əməllərimizə təftiş etməyin, bol-bol istiğfar, bağışlanma istəməyin, xətalarımızdan, bilib-bilmədən etdiyimiz günahlardan tövbə etməyin əsl vaxtıdır. Elə bugünkü söhbətimizin mövzusu da tövbə, tövbə etməyin yolları ilə bağlı olacaq. Proqramımızın qonağı isə Nərgiz xanım Mirzəliyevadır. Sizi isə, hörmətli dinləyicilərimiz, fəal ünsiyyətə dəvət edirik. 596-71-04 nömrəli telefonlarımız dəyişməz olaraq qalır. Ramazanla bağlı yəqin ki, çox suallarınız olacaq. Buyurun, zəng edin. Və Nərgiz xanım, xoş gördük sizi bir daha. Nərgiz xanım, mövzumuz tövbədir, lakin mövzumuza keçid almadan öncə gəlin Ramazan-ı Şərifdən danışaq. Bu mübarək aya necə hazırlaşmaq lazımdır? Mən əvvəlcə dinləyicilərimizi Allahın salamı ilə salamlamaq istəyirəm. Allahın salamı, rəhməti və bərəkəti üzərinizə olsun deyirəm. Bəli, Ramazana az qalıb və biz nə etməliyik?
Məxluqatın həmd aləmlərin Rəbbi olan, hər şeyi yaradan, yoxdan var edən, onu idarə edən, müqəddəratı əlində olan Allaha məxsusdur. Və məxluqatın ən üstünü olan Muhammədin, onun əhl-i beytinin, sahabələrinin və ən gözəl şəkildə onun yolu ilə gedənlərin üzərinə dünya durduqca Allahın ən xeyirli və ən bərəkətli salat və salamı olsun. Qarşıda mübarək Ramazan ayı gəlir. O ay ki, bu ayda Allahın rəhməti bol-bol yağır. O ay ki, bu ayda Allahın insanlara rəhmətinin dəlili olan Quran nazil olub. Ramazan daha bir fürsət ayıdır ki, onun fəzilətindən istifadə edənlər, onun fəzilətini bilib də ondan istifadə edənlər əlbəttə ki, qazanaraq çıxacaqlar, Ramazanı başa vuracaqlar. Amma o həmən o ayı fürsətindən istifadə etməyənlər əlbəttə ki, peşiman olacaqlar. Dünyada və ahirətdə. Niyə dünyada və ahirətdə? Ona görə ki, həqiqətən bütün yəni istənilən salih əməl, istənilən xeyir iş xeyir qapılarını açır və geniş-geniş açır. Amma zay edilən xeyir necə olur? Xeyirin əksi nədir? Şərdir. Deməli, onu zay edəcəksə, o xeyir əmələ sərf etməyəcəksə o vaxtı, günah işləyəcəksə, onda deməli, o nəinki xeyir qazanmaq, nəinki peşmançılığa uğramaq, hələ günah yükü ilə də yüklənərək o ay başa vuracaqdır. Və ona görə də çox mənim çox sevdiyim bir alim İbn Qayyim Əl-Cavziyyə belə bir vaxtı üçə bölür. Və deyir ki, vaxt sanki dünən, bugün və sabah kimidir. Yəni, dünən, bugün və sabah. Biz bu dünənə necə, dünən üçün necə müamilə olmalıdır, bugün nə etməliyik və sabah üçün nə olmalıdır. Və bütün bunların ən gözəl vaxtı nə vaxtdır? Həmən bu Ramazandan qabaqki Şaban ayıdır. Təsəvvür edirsinizmi? Yəni ki, bu Şaban ayı o aydır ki, Ramazan kimi bir aya hazırlıq illah da bu ayda görülür. Çünki Muhammed sallallahu aleyhi ve sellemin ən çox oruç tutduğu bu ayda görülüb. Və ondan soruşulduğu zaman ki, nədən biz səni bu qədər oruç tutan görürük? O deyib ki, Ramazan istəyirəm ki, əməllərim Allaha mən oruclu ikən təqdim edilsin. Burada nə var? Başqa bir hədisdə də deyilir ki, deməli, elə günlər var, deməli, gündəlik Allaha təqdimat var, əməllərin təqdim olunması, həftəlik var və bir də var illik. Gündəlik təqdimat səhər və əsr namazı vaxtındadır. O vaxtı əməllər Allaha qaldırılır və mələklər, Allah-u Teala bildiyi halda mələklərdən soruşur ki, qulumu hansı halda qoydun gəldin? O da deyir ki, mən ona gedəndə də, gələndə də ibadət üzərə idi. Çünki sübh namazının vaxtı da ibadət vaxtıdır, əsr namazının da vaxtı, özü də şahidli namazlar deyilir bu namazlara. Ona görə ki, bu vaxtlarda mələklərin növbə dəyişdiyi bir vaxtdır. Yəni, gecə mələkləri ilə gündüz mələkləri bir arada bulunduğu bir vaxtdır. Və deməli, bu iki vaxtda gün ərzində əməllər Allaha təqdim edilir. Və İmam Dahaq, Allah ona rəhmət eləsin, axşam çatanda ağlayarmış. Soruşurlar ki, nədən ağlayırsan? Deyir, mən axı bilmədim ki, mənim hansı əməlim Allaha qaldırıldı. Və həftəlik təqdimat birinci, dördüncü günlərdir. Muhammed sallallahu aleyhi və səlləm birinci və dördüncü günlər oruc tutardı. Və oruc tutmasının səbəbini də illah da onunla izah edir ki, mən əməllərimin, mənim oruclu olduğum halda Allaha təqdim edilməsini istəyirəm. Və ona görə deməli, birinci və dördüncü günlər fəzilətli, digər günlərdən fəzilət baxımınca fərqlidir. Ona görə bu günlərdə möminlər, yəni ahirətə inananlar, ahirət üçün tədarük görmək istəyənlər, Allahın məğfirətinə ümid edənlər bu günlərdə oruc tutarlar.
və sonra illik təqdimat. Bu, bilirsinizmi, bu indi Şaban ayında baş verir. İçində olduğumuz bu günlər, bəli, bu saatlar. Bəli, Şaban ayında illik təqdimat olur. Və ona görə də Məhəmməd sallallahu əleyhi və səlləmlə soruşulduğu zaman ki, nədən bu ayda daha çox oruc tutursan, o deyir ki, mən istəyirəm ki, mənim əməllərim mən oruclu ikən Allaha təqdim edilsin. Yəni, bunun hikməti, bir səbəbi bu. Alimlər bunun hikmətini daha bir başqa şeydə görürlər. Bu, Ramazana hazırlıqdır. Tövbə surəsində Allah-u Teala deyir ki, o döyüşə hazırlaşan, onlar deyir döyüşə getmək istəsəydilər, onun üçün hazırlıq görərdilər. Yəni ki, bu hazırlıq hər bir xeyir iş üçündür. Yəni bir kimsə əgər xeyir bir iş üçün niyyətlənərsə, deməli mütləq onun üçün hazırlıq görməlidir. Əgər hazırlıq görmürsə, onda deməli o əməli yerinə yetirmək fikri yoxdur. Niyə isə bu elə bir təvəkküldür ki, səbəblərə sarılmadan olan bir təvəkkül. Amma mütləq səbəblərə sarılaraq təvəkkül etmək lazımdır. Əlbəttə ki, biz Ramazan ayında, Ramazan ayının fəzilətindən bərəkətlənmək ümidindəyik. Və amma bunu necə edəcəyik? Ona hazırlaşmaqla, ona hazırlıq görəcəyik. Necə hazırlaşacaq? Həmən İbn-i Qeym Əl-Cəvziyə deyir ki, keçən günə necə müamilə etməliyik, keçən günümüzü necə düzəltməliyik, baxın, çox gözəl islah etmək deyir. Keçən günü necə islah etmək olar? Ancaq tövbə ilə. Deməli, keçmiş günahlara tövbə edərək. Tövbənin də ən əsas şərti odur ki, peşiman olmaq. İxlasla, qəlbən, ürəkdən peşman olmaq, peşman olub və bir daha o günahlara dönməmək olmalıdır niyyət. Onda o zaman tövbə hasil olur. Yoxsa indi peşman oldu, birazdan bir də edərəm, baxaram necə olar, belə olmaz. Gərək niyyət olsun ki, yəni ki, mən bu günahı bir daha etməyəcəm, hətta elə ola bilər ki, insan olaraq bir daha o günahı işləyər. Yəni, insan halıdır bu. Yəni, bir daha işləyər və dönə-dönə ola bilər bu şey. Amma yenə də Rəbbinin rəhmətindən ümid kəsməyərək, amma yenə də ixlasla və amma hökməndə bir daha bunu etməyəcəm niyyəti ilə peşman olmalıdır. Hə. Bu olur doğru tövbə ki, bir daha mən bu işi görməyəcəm. Hətta hər dəfə bu xətanı etsə də, hətta hər dəfə bu günaha nə təhər olsa da, indi nə səbəblə olursa olsun fərqi yoxdur. Qayıtsa da, amma yenə də tövbəni o niyyətlə, peşmançılığı o niyyətlə olmalıdır ki, mən bir daha bunu etməyəcəm. Onda bu olur doğru. Və bunu da əlbəttə ki, doğruluğunu Allahdan gözəl bilən yoxdur. Çünki Allah qəlblərə baxar və qəlblərdə olanı mütləq bilir. Və ondan sonra bugünkü gün gəlir. Bugün və sabah. Nə etməliyik? Bugünkü və sabahki günümüzü necə islah etməliyik, necə düzəltməliyik? Hə, bugün də biz axirətimiz üçün xeyirli olan əməlləri öyrənəcəyik və bugün və sabah artıq bugündən başlayaraq həmən o əməlləri yerinə yetirməyə başlamalıyıq. Artıq bugündən başlayaraq. Yəni, qabaqda Ramazan gəlir, onun fəzilətini bilən və o fəzilətdən bərəkətlənmək istəyən mömin nə edir? Planlaşdırır ki, hə, gecə namazlarını əgər il boyu qılmayıbsa, hətta gecə namazlarını duracam, təravih qılacam, nə bilim, filan duaları edəcəm, Quran bu qədər, hər gün bu qədər Quran oxuyacam, özümü ibadətə həsr etmək istəyirəm düşüncəsində niyyətlənir yəni Ramazana. Amma bugün başlamasa, bugündən başlamasa çox ola bilər ki, Ramazana çatsın da, Ramazanın günləri hər gün keçir, amma bu hələ də heç başlamaq istədiyinə başlaya bilmədi. Nədən? Çünki buna hazırlıq görmədi. Hazırlıq isə tək niyyətlə deyil, əməllərlə də olmalıdır. Nəriz xanım, təbii ki, indi verilişimizin mövzusu tövbədir və tövbəyə keçəcək. Amma mən istəyirəm, insan nədən, hansı səbəbdən günaha meyillidir? Yəni, günah işlətmədən yaşamaq mümkün deyilmi?
İnsan da axı, insan. Yəni zəifdir, ona görə mi? Zəifdir, nəfsi var. Yəni ki, onun nəfsinə, nəfsinin dostluq etdiyi şeytan var. Yəni biz bunlarla imtahandayıq. Yəni biz burada öz başına deyilik. Bizim burada olmamızın səbəbi var, hikməti var. Və Allah-u Teala əlbəttə ki, o bilir ki, biz nə edəcəyik, özümüzü necə aparacaq, hansı əməllərə daha çox meyilli olacaq, ahirət əməllərinə mi, yoxsa yəni dünya həvəsləri mi bizim ahirətimizi bizə unutduracaq mı? Bunu bilir Allah-u Teala. Amma bizim əlimizdə bir dəlil olaraq vermək üçün, axı biz bilmirik, biz gələcəkdə necə olacaq. Bugün etdiyimizlə bilinir hər bir halımız. Və deməli, insan bugünü ilə, bugünkü əməlləri ilə, bugünkü halı ilə öz əməllərinə şahidlik edir. Və qiyamət günü də onun əməlləri əlbəttə ki, mütləq onun qarşısına qoyulacaq. Qaf surəsində deyilir ki, biz deyir ona, biz insanı yaratdıq və ona şah damarından da yaxınıq və deyir o nəfsinin ona nə vəsvəsə etdiyini də bilirik. Onun sağında və solunda onun əməllərini və ağzından düşən elə bir söz yoxdur ki, yazacaq olan iki mələk olsun. İki mələk var ki, onun sağında və solunda, onun hətta nəinki hərəkətlərini, ağzından düşən hər bir kəliməni də qeyd edir. Hətta üzünün mimikalarını. Hamısını hətta. Hətta ona görə də biz mömin öz kitabına inanır. Kitabına inanır çünki Allaha inanır, onun Rasuluna inanır. Və inandığı üçün, inandığı ilə əməl etməlidir. Əməl edir və əməllərinin nəzarətçisi olduğunu da bilməlidir. Yəni, o bilməlidir, Allah, o daim Allahın nəzarəti altındadır. Açıq, gizli, hətta qəlbindən keçənləri belə Allah bilir. Yəni, hətta ən asta səslə, heç səslə deməsə də, qəlbində bir şeyi düşünərsə, deyərsə, Allah mütləq ondan xəbərdardır. Yəni, bunu heç vaxt unutmamaq lazımdır. Bunu unutmamaq insanın, necə deyim, yəni, həyatını ahirət üçün düzənləməsi üçün çox faydalı olur. Ahirəti üçün çox faydalı olur. Ya, ahirəti üçün faydalı olmaq sözü biraz elə bil ki, güya ki, ancaq ahirət mi? Xeyr. Ahirət üçün faydalı olanlar dünya faydalarının qapılarını açır. Ahirət üçün faydalı olan hər bir əməl mütləq olaraq dünya faydalarının qapılarını açır. Çünki Allah heç vaxt mömin qulunu güdaza verməz, heç vaxt onu peşmançılığa uğratmaz. Hətta nə qədər günah işləsə də, Allahım məni əf et, mən bilmədim, yenə unutdum deyəcək, yenə xəta etdim, yenə sənin huzuruna bu günahla gəldim, amma sən bağışlayanların, rəhimlilərin ən xeyirlisisən dediyi zaman həmən Rəbbi onu əf edir. Çünki o çox böyük rəhmət sahibidir. Çünki onun rəhmətindən heç ümid kəsilməz. Hətta o sevir bir insan, yəni bir qul, bir günah işlədikdən sonra Rəbbinə dönməsindən Allah çox sevinir. Sevinir, təsəvvür edirsinizmi? Hətta özü də ki, deyir, bütün azüqəsi bir dəvənin üstündə olub da, o dəvəsini itirən və sonra onu tapan necə sevinər? Allah deyir, tövbə edən qulunun tövbəsi üçün ondan da çox sevinir. Təsəvvür edin, bax, Rəbbimiz bu qədər bizə rəhimli, bu qədər lütufkardır. Və ona görə bizim heç bir günahımıza, xətamıza baxmadan daim bizə yardım edir. Hətta dünyada onu inkar edənlərə də rəhm edir, yardım edir. Ya bu onun ümumi rəhmətinə aid bir halıdır. Amma bir də var möminlər üçün onun xüsusi rəhməti, hansı ki, əlbəttə ki, o sözə baxanlar üçün xüsusi müamilə olacaqdır. Bilənlərlə bilməyənlər eyni ola bilərmi? Əməl edənlərlə əməl etməyənlər. Ona görə də Allah-u Teala'nın rəhmətinə güvənərək, nə qədər günahkar olsaq, Nə etsək, yəni nə qədər xətakar olsaq da yenə onun huzuruna gəlməli, yenə ondan dönə-dönə istəməli. Rabbim, yenə bilmədim deməli, yenə bu günahı işlədim deməli. Hətta Allah onu
Yenə də o da necə bu yenə də işlədim günahımı deyir, o yenə də onu bağışlayacaqdır və mütləq. Və Allahın bağışlamadığı heç bir günah yoxdur. Heç bir günah, heç bir istisna yoxdur, Heç bir elə bir günah yoxdur ki, ondan ötürü insan peşman ola, Allah da onu bağışlamıyor. Bu mümkün deyil. Çünki ən böyük günah bilirik ki, Allaha şərik qoşmaqdır. Ən böyük günah da odur, o da olsa hətta əgər insan anlayıb dərk edərsə və Rəbbinə dönərsə ki, ya Rəbbi, mən bilmirdim bu şirkdir, bu sənə şərik qoşmaqdır. Həqiqətən sənin heç bir şərikin, ortağın, bənzərin yoxdur. Mən buna iman etdim dedi, həmən Rəbbi onu bağışlayacaqdır. Hətta onu və hətta ondan da betərlərini. Necə ki, 100 adamı öldürən bir insanın bağışlanması kimi olan bir rəvayətlər, hekayələr var bununla bağlı. Nərgiz xanım, Quran-ı Kərimdə tövbə ilə bağlı çox ayələr keçərlidir və siz bunlardan bir neçəsini elə söhbət əsnasında dediniz. Bəs tövbə necə edilməlidir? Bunun bir qaydası varmı? Yoxsa sadəcə olaraq bağışlanma diləmək, bu bağışlanma diləməklə tövbə etmək bir fərqlidirmi, yoxsa oxşardır? Eyni? Yox, əslində insanın qəlbən peşman olması əlbəttə ki, həmən Allahın ona rəhməti ilə dönməsinə səbəbdir. Hətta təsəvvür edirsinizmi? Yəni, insan qəlbində artıq peşmandır. Hələ dilinə gətirməyib ki, ya Rəbbi, mən bilmədim. Mən bu xətanı etdim. Artıq Allah-u Teala rəhməti ilə ona dönər. Axı, hər halımızdan xəbərdardır Rəbbimiz. Və əlbəttə ki, dili ilə də deyəcək. Elə xətalar var ki, hətta qəlb rahatlamır. Yəni, elə günahlar var, elə tövbəkar qullar var ki, onlar dili ilə deməklə yetinmir. Deməli, nə edəcək? İki rükat namaz qılacaq və səcdədə Rəbbinə yalvaracaq və ondan ümidini, onun rəhmətindən ümidini kəsmədiyini etiraf edəcək və öz günahlarını əlbəttə Allahın nemətlərini etiraf edəcək və Allahdan məğfirət diləyəcəkdir. Nərgiz xan, bu günahlara görə ayrı-ayrılıqdan mı tövbə lazımdır, yoxsa bütün günahlarıma görə bir dəfəlik olaraq o da olar. Tövbə edirəm demək lazımdır? Yəni ki, dua tövbə etdiyi zaman ola bilsin ki, xüsusi bir günahı onu çox incidir və o onu dilinə gətirərək deyəcək. Amma həmən onun arxasınca, ya Rəbbi, bugünə qədər bilərəkdən, bilməyərəkdən etdiyim. Böyük, kiçik, açıq, gizli, keçmiş, gələcək mənim bütün günahlarımı əff et deyə bilər. Çox gözəl. Yəni ki, bu artıq onu bilib-bilmədiyi və bilərəkdən, bilməyərəkdən etdiyi günahları da bura daxil olur. Əlbəttə ki. Nərgiz xanım, dinləyicimiz soruşur ki, tövbənin qəbul edildiyinin bir əlaməti varmı? Bilirsiniz, bu əlamətlər tövbə qəlb əməlidir, qəlb işidir. Əlaməti də qəlbdə olacaq. Yəni, hiss edəcək insan onu mütləq. Yəni ki, onun qəlbi rahatlayana qədər Allahım məni bağışla, əff et deməlidir. Və heç vaxt çalışmalıdır ki, o günahını unutmasın. Yəni, Allahdan o günahın silinməsini istəyəcək. Ya Rəbbi, hətta sil o günahımı, yazma. Yəni, onunla məni hesaba çəkmə. Çünki mən artıq çox peşman oldum və bir daha buna dönməyəcəm, deyəcək. Yəni, Rəbbinə güvənərək hər cürə sözlərlə ona müraciət edəcəkdir. Amma əlamət qəlbdə olacaq. Qəlb rahatlayır həmən. Yəni, doğrudan da. Necə? Çünki axı qəlb əməlidir tövbə. Bəli. Bu hərəkətlə olan bir şey deyil. Peşmançılıq hissi qəlbə aid bir əməldir. Nərgiz xanım, bəs belə necə olar ki, kiminsə əgər haqqına girilibsə, bir insan bir insan haqqına girib və qarşıdakı insanı incidibsə, onun haqqına giribsə, onun tövbəsi necə olmalıdır? O, Allahından tövbə edib günahlarının bağışlanmasını diləyərsə, Allah onu bağışlayarmı? Yoxsa ki, gedib həmin haqqına girdiyi insandan nələrsə də istəməlidirmi? Necə olmalıdır bu? Əlbəttə ki, buna qul haqqı deyirlər. Bu çox ağır məsələdir. Nədən? Qul haqqı elə bir haqqdır ki, qul haqqını halal etmədikcə da bağışlamaz. Bax, belə bir şey var. Hətta birisinə borcu olan bir kimsə Allah yolunda döyüşər və şəhid olarsa hətta,
Amma onun o borcu ödənilənə qədər Allah da onu cənnətə qoymaz. Bax, belə bir şey var yəni. Yəni ki, bu artıq başqa bir məsələdir. Allaha aid olan haqları Allah Taala çox rəhimlidir və bağışlayır. Amma insanlara aid olduğu zaman halallaşmaq mütləq lazımdır. Və qul haqqı məsələsi belə. Bilirsiniz, o qul haqqına girmək cürbəcür üsullarlandır. Tək borcu alıb qaytarmamaq deyil. Ya kimisə döymək, kimisə vurmaqla deyil. Qıybət etmək çox ağır və yüngül işlənən qul haqqına girmək işidir. Qıybət etmək. Kiminsə haqqında su üzəndə olmaq, yəni o adamın etmədiyi bir iş haqqında zəndə olmaq ki, o mütləq bunu edib yəqin ki, edər, edəcək və s. Yəni, bu da haqqı yirməkdir və çox ağır məsələdir. Çünki zəndə hətta o adam heç onu etməyibsə də, o artıq ona böhtan da atmaq girir araya. Və bunu kimlərin yanındasa danışarsa əgər, bu olur qeybət. Qeybət bilirsiniz, mən bunun tərifini bir də demək istəyirəm. Çünki çoxları deyir ki, mən düzünü dedim də. Olanı dedim. Bu dediyim, yəni düz olan şeydir, olub görmüşəm və yaxud da eşitmişəm özündən. Yəni, mən yalan danışmadım. Amma qeybət illa da o əməldir ki, əgər o haqqında danışdığı adam o söhbəti, o sözü eşitsəydi, xoşu gəlməzdi. Bu oldu qeybət. Bəli, bəli. Amma olmayan şey demək də oldu iftira. Həm qeybət, həm iftira. İftira. Nə qədər ağır bir günah. Amma bu qul haqqıdır. Amma bu haqqı girdi. Yəni, o adamın haqqına girdi. O adamın haqqında danışılmasını istəmədiyi bir şeyi danışdı. Onun haqqında xoşlamadığı bir şey haqqında deyildi. Və ona görə də artıq bu adam onun haqqına girmiş sayıldı. Bəli, Nərgiz xanım, dinləyicimiz qoşulmuş. Bir şey bəli, demək buyurun. İstəyirəm yeri gəlmişkən. Bəs halallaşmaq necə olmalıdır bu işdə? Əgər kiminsə haqqında danışıb, məsələn, bir toplum içərisində ki, filan kəs belədir, helədir, onun gizləmək istədiyi şeyləri açıb. Onun istəməzdi ki, o adam onun bu əməllərini, ya bu sözünü kimlərsə bilsin. Çünki bunun yanında danışıb, indi bilərəkdən, bilməyərəkdən, axırı danışıb, olub keçib də bu şey. Amma bu birisi də gəldi, bunu artıq ifşa etdi, başqalarının yanında danışdı. Bununla necə halallaşmaq? Həm kimlərin yanındakı onun qeybətini eləyib, kimlərin ki yanında onun o sözünü, söhbətini, gizlədiyini danışıb, həmən o adamın haqqında onu tərifləməklə, onun yaxşılıqlarını saymaqla və çox yaxşı olar ki, özünün də xəta etdiyini etiraf etməklə olsun. Əgər o dünyasını dəyişibsə? O dünyasını dəyişibsə, məsələ bir az da qəlizləşir, amma bircə şey qalır ki, Allahın rəhmətinə ümid edərək o adam üçün dua etmək o qədər. Amma başqa cür halallaşmaq dünyasını təsəvvür edin ki, bu nə qədər ağır məsələdir. Çox ağır məsələdir. Siz halallaşana qədər o adam dünyasını dəyişsə, bu iş necə olacaq? Bu nətər? Deməli, qaldı bunun hesabı ahirətə. Ahirətə qalmaq bilirsinizmi nədir? Çox ağır məsələdir. Müflis hədisini hər dəfə bəlkə də mən deyirəm. Çünki bu çox önəmli bir şeydir. Deməli, qiyamət günü birisi gələcək namazları ilə, vaxtı-vaxtında qılınan namaz. Quran oxuması, əzbərləri, zəkatları, həccə getmələri və s. ona buna yaxşılıqları, sədəqələri və s. ilə gələcək. Xeyir əməllərdir hamısı. Amma o qədər qul haqqına girib ki, insanların qəlbini qırmaqla, onların sözünü danışmaqla, insanların arasını vurmaqla, o qədər haqqa girib ki, onun o savabları həmən haqq sahiblərinə veriləcək də yetməyəcək və o haqqına girdiklərinin günahlarına yüklənib cəhənnəmə girəcək. Allah qorusun. Oldu müflis, yəni heç nəsiz qaldı. Baxmayaraq ki, bir yaxdan çox böyük xeyir əməllərlə gəlmişdi.
Ona görə mən çox istəyirəm ki, yəni illah da müsəlmanam deyən hər kəs bunu yaxşı-yaxşı yadında saxlasın. Susmaq ən gözəlidir. Allaha həvalə etmək ən gözəlidir, ən doğrusudur. Çünki işlər sonunda ancaq Allaha dönür və hesab ona aiddir. Və Allah işləri düzəltməyə qadirdir və ondan istənilməyə layiq olan, ən layiq olan odur. Ondan yardım istəniləcək. Ya Rəbbi, mən bu işi necə edeyim? Filan kəs, məsələn, məni incitdi. Kimə deyəcəksən? Ya Rəbbi, mən filan kəsdən incidim, mənim haqqıma girdi, nə bilim, filan sözlə incitdi məni. Ya Rəbbi, sən bizim işimiz, bizi islah et, bizi düzəlt, yəni bizi, məni də, onu da islah et. Durduğu yerdə heç nə olmur, yəni. Yəqin mən də nəsə elədim ki, oradan da bir ziyan toxundu mənə, durduğu yerdə deyil. Yəni, bunu da mütləq bilmək lazımdır. Heç kim deməsin ki, mən o qədər yaxşıyam, amma ətrafdakılar çox pisdirlər. Xətanı birinci özümüzdə axtarmalıyıq. Özümüzdən mütləq başlamalıyıq. Təşəkkür edirik, Nərgiz xanım. Dinləyicimiz bizi gözləyir. Alo. Salam, Solmaz xanım, Günev xanım, Nərgiz xanımı da salamlayıram. Aleyküm salam. Mən də bu sözünüzə qüvvət olar deyirəm ki, Allahdan ümid kəsilməz. Ümid kəsənlər Allahsız deməkdir bu. Allah buyurub ki, günah işlətməyən qövmü yox edib, yerinə günah işlədən, tövbə edən, yəni Allahı tez-tez yadına salan bir qövmü gətirərəm. Heç vaxt bir iş üçün imkansız demək olmaz. Yəni, Allah yoxmuş kimi düşünməyək. İnşallah deyək, yəni əgər Allah dilərsə deyək, tövbə heç vaxt gec deyil. Peyğəmbərimiz də buyurur ki, sizin dərdiniz günah, dərmanınız isə tövbədir, istiqamətdir. Tövbə Allaha qayıdışdır. Mən belə düşünürəm, bu qədər. Çox sağ olun. Təşəkkür edirəm sizə. Çox sağ olun, təşəkkür edirəm. Dinləyicimizin dediklərinə əlavəniz var mı, Nərgiz xanım? Yox, əlavəm yoxdur. Yəni, əslində o bütün dedikləri doğrudur. Əlbəttə ki, günahkarların ən xeyirlisi tövbə edəndir. Bəli. Nərgiz xanım, Quran-ı Kərimdə Əl-Hicr surəsində 49-cu 50-ci ayələrində belə buyurulur ki, Ya Məhəmməd, qullarıma xəbər ver ki, tövbə edəcəkləri təqdirdə mən həqiqətən bağışlayan və rəhm edənəm, eyni zamanda əzabım da çox şiddətli əzabdır. Burada bir məqama çox istəyərdim ki, diqqət yetirək, tövbə edəcəkləri təqdirdə həqiqətən mən bağışlayanam buyurur. Bəli. Tövbə etməyəcəkləri təqdirdə, yəni sadəcə olaraq Allahım məni bağışla deməklə çox gözəl, çox gözəl bir sual verdin. Ona görə ki, burada çox önəmli bir məqam var. İnsanlar Allahın rəhməti ilə, rəhmətinin genişliyi ilə aldanaraq tövbəni unudurlar, sonraya saxlayırlar. Amma elə olmalı deyil. Çünki ən doğru olan, ən düzgün olan tövbə qəlbə, peşmançılıq hissi qəlbə gəldiyi zaman həmən peşman olmaq. Sonra gündəlik əməllərini, sözlərini, danışdıqlarını, yəni təklikdə qaldığı zaman araşdırmaq. Mən bunu dedim. Doğru mu dedim, demədim mi? Görəsən, belə etməliydim, deyildim mi? Ya Rəbbi, mən bilmədim nə tapdım, nə itirdim. Yəni, nə qoyub, nə götürdüm, bilmədim. Mən sadəcə insanım, yenə unutdum, xətaya düşdüm. Ya Rəbbi, sən məni bağışla deməlidir. Haqqına girdiklərimin günahlarını bağışla deməlidir. Çünki, yəni, bu o qədər önəmli məsələdir ki, yəni, insanlar deyir, Allah onsuz da rəhəmlidir, rəhməti genişdir. Onun rəhməti öz böyüklüyünə yaraşan da əlbəttə ki, elədir. Amma nə vaxt tövbə edərlərsə, mən onları bağışlayaram, deyir Rəbbimiz. Yəni, bu artıq açıq aydın bir eşitdirmədir, açıq aydın. Ki, tövbə edərlərsə, mən onları əff edərəm, tövbə edərlərsə, mən onları bağışlayaram. Yəni, tövbə etmə mütləq lazımdır. Yoxsa günah işləyə get, heç bir dəfə də, ya Rəbbi, sən məni bağışla, əff et demə və ümid et ki, Allah səni bağışlayacaq. Hər işin, hər əməlin bir şərti var. Yəni, yemək üçün qaşığı ağzına aparmalısan, elə deyilmi? Qaşığı aparmadan yemək necə sənin ağzına düşəcək ki? Bu da elə bir şeydir. Yəni, Allahın rəhmətinə ümid necə olacaq? Əlbəttə ki, ya Rəbbi bağışla, ya Rəbbi bilmədim deyərək. Sən bağışlayanların ən xeyirlisisən, rəhəmlilərin ən xeyirlisisən, məni əff et deyəcək. Hə, onda ümid əlbəttə ki, o doğru ümid olacaq və Allah da günahları məğfirət diləyəni bağışlamamaqdan münəzzəhdir. Əf diləyəni əf etməməkdən münəzzəhdir. Nə qədər günahkar olsa da, nə etsə də, nə vaxtı ki, o desə, ya Rəbbi, sən məni əf et,
Çünki sən əffi sevirsən, ya Rəbbi. Əffi sevirsən, o əffi sevir, ona həmd olsun. Sən əffi sevirsən, ya Rəbbi. O əfudur. Bəli, sən məni əffid. Günahlarımı ört, bax elə, ört. Hətta bu cür istəmək nə gözəl. Rəbbim, mən sənə iman etdim. Sən mənim günahlarımı ört qiyamət günü, ya Rəbbi, onu üzmə vuraraq məni utandırma. Allah Taala həqiqətən istəyənə özdə necə istəsə o cür verəndir. Dua yeri gəlmişkən mən bir şey demək istəyirəm. Duada nə var? Dua əzəmətli, əzəmətli bir ibadətdir. Bunu Allahdan qeyrisinə isnad etmək olmaz duanı. Yəni ki, duada nə var? İnsan təklikdə, istəyir təklikdə, istəyir insanlar içərisində elə bir asta səslə dua edir. Nəsə istəyir, günahlarının bağışlanmasını istəyir. Nə hansısa ehtiyacı ilə ona müraciət edir. Burada nə var? Burada deməli, tövhid var. İndi mən burada bilmirəm, indi dinləyicilərə aydın olsun deyə rububiyyət, uluhiyyət və əsma-i sifət tövhidləri deməyəcəm. Bunu biraz başqa cür. Hər kəsin yəni, anlaya biləcəyi dildə bəli. Allahın Rəbb olduğunu bilərək. Niyə pıçıltı ilə deyir? Çünki bilir ki, o eşidir. Niyə asta səslə? Çünki o yəqinliklə bilir ki, o eşidir. Və o niyə olduğu yerdə, heç o harada olduğuna fərqinə varmadı. Çünki o bilir ki, Rəbbi onu görür. Bu dünyanın harasında olursa olsun və eyni zamanda nə qədər insan sayından asılı olmayaraq, Allah-u Teala onu görür, eşidir, onları görür, eşidir və onların bax o dualarını eləcə qəbul edir. Bu Allahın və bir də ondan istəyir. Niyə ondan istəyir? Çünki o bilir ki, o verməyə qadirdir. Bəli. Çünki o bilir ki, o xaliqdir, hər şeyi yaradandır, hətta yoxdan var edəndir. Hətta hər şeyi idarə edəndir. Nəyin hara gedəcəyi onun izni olmadan ola bilməz. Heç bir ağacdan bir yarpaq, qurumuş yarpaq onun izni olmadan düşə bilməz. Əgər vəziyyət belədirsə, bunu bilən əlbəttə ki, ona yönələcək. Ya Rəbbi, evlad istəyirəm, ya Rəbbi, filan şey istəyirəm, evim yoxdur, ev istəyirəm, nə istəyirəm, hər şeyini ondan istəyirəm, istəyə bilər. Niyə? İstəyir, niyə? Ona görə ki, bilir ki, o verər. Çünki o qadirdir. Çünki onun üçün müşkül və çətin heç nə yoxdur. Onun ola bilməz sözü onun üçün yoxdur. Yəni, Allah üçün Allahı aciz edə biləcək heç nə yoxdur. Və pıçıltı ilə istəyir, heç kim eşitməsin, amma bilir, Rəbbi eşidir onu. Ya, nə gözəl, bundan da gözəl bir şey ola bilərmi? Ki, elə birisinə yönələsən ki, heç başqalarının qabağında yenilməyə, alçalmağa ehtiyac olmadan. Niyə alçalmağa ehtiyac olmadan? Allahdan istəmək insanı ucaldır ona görə. Allahdan istəyəndən Allah razı qalır ona görə. Hətta Allahdan istəməyənə Allah qəzəb edir. İnsandan bir şeyi bir dəfə istəyirsən, iki dəfə və axırda o deyir, ey, bu məndən elə, hey, onu istəyir, bunu istəyir. Yəni, insan halıdır da bu. Yəni, biz heç kimə pis deyə bilmərik. Bu insan halı. Amma Allahdan istədikcə istəyəndə və hətta tələb ilə istəyəndə hər gün eyni duanı, hər gün ya Rəbbi ver, ya Rəbbi mən filan şey istəyirəm, ver deməsi Allahı yormaz, bezdirməz. Yəni, o bu şeylərdə münəzzəhdir və ona əlbəttə ki, onu verəcəkdir. Amma biri bunu da deyək ki, biri hey bir duanı edir və bir şeyi daim istəyir. Və elə istəyə-istəyə dünyasını dəyişir. Baxın, onun üçün nə var? Birinci, oradan başlamaq istəyirəm ki, əgər Allah birisinin istədiyini həmən vermədisə, deməli, verməkdə o anda vermək lazım deyil. Xeyir yoxdur. Xeyir yoxdur. Çünki əgər verərsə, ya o özü özünə pislik edər, yəni ki, nə bilim, var dövlət idisə, onu imandan azdırar, Allahdan uzaqlaşdırar. Ya kasıbçılıq da ola bilir axı. Yəni, elə bir kasıbçılıq ola bilər ki, o da Allahı unutdurar. Yəni, dərdim deyər, Allahı unudar. Amma əslində, elə olmalı deyil. Əslində, mömin qul daha da Allaha sarılmalıdır. Amma insandan hər şey gözlənilə bilir yəni. Bəy,
Bəlkə bəs israrlı olarsa istəyində Allah onu verərmi? İsrarlı ziyan Allahın, olsa belə. Allahın yox, ziyan olsa heç vaxt verməz. Allahdan şər yox deyə mümkün deyil. Allahdan mütləq olaraq, mütləq olaraq xeyir var. Və duanın verilməsini axı üç, yəni həmən verər və yaxud gecikdirər verər. Və yaxud da onun o dua etməsi səbəbi ilə ona gələn bir bəlanın qarşısını alar, heç o qulun xəbəri olmaz. Ya hansı bir bəla isə xəfiflədilərək gələr onun üçün. Nə var ki, bu daim Allah, Allahım ver, Allahım istəyirəm səndən, səni və s. Hə, Allah unutmur axı, o daim onun gözünü, Allah onsuz da unutmur. Yəni ki, o kim ki daim Allah, Allah deyər, Allah onu heç vaxt buraxmaz, heç vaxtı. Və bir də Allahın ahirətə saxlaması var. Çünki onun o istədiyi ona bu dünyada xeyirli deyil deyə və yaxud da daha üstün bir şey vermək istəyir deyə. Bax, daha üstün bir şey vermək istəyir deyə. Çox ağır deyə. Bir sınağın içərisindədir kimdirsə. Olsa, ağır bir sınaqdır mı və ya nədir? Fərqi yoxdur. Yenə də sınaqdır, yenə də imtahandır. İstəyir nə səbəblə gəlirsə gəlsin. Biz burada imtahandayıq. Və Allah onu ahirətə saxlayar və deyir qiyamət günü Allah-u Teala quluna deyər, ey qulum, sən məndən filan şey istəyirdin. Deyəcək, hə, ya Rabbi, istəyirdim, mən onu sənə vermədim, o da, vermədim. O da deyəcək, hə, ya Rabbi, vermədin. Amma deyir, bax, o vermədiyimin əvəzində indi bax sənə nə verirəm və cənnəti göstərəcək. Və insan deyəcək ki, kaş ki dünyada mənim heç bir duam qəbul olmayaydı. Cənnətin gözü. Qədər görüb valih olacaq ki, bu dünya artıq gözündə heç olacaq. Nərgiz xam, bəs bayaq dediniz ki, nələrsə də istəyərkən və Allah onu bizə verməyəndə o nələrsə də xəfifcəsinə bizə göndərir. Məsəl üçün, başımıza gələn hansısa bir qəza mı deyək, bəla mı deyək, bunlar bizim sınağımızdır, yoxsa bizim günahlarımız üzündən mi başımıza gəlir? Hə, yəni ki, fərq etməzdir hansı səbəblə başımıza gəlir. Yəni, günahımız səbəbi ilə də gələ bilər. İmtahandır da, yəni biz burada imtahandayıq. İstəyir mənim öz günahım səbəbi ilə, amma əslində çox vaxtı, yəni əlbəttə ki, insanın öz xətaları, öz günahları bəla qapılarını açır. Günahlar, asiliklər bəla qapılarını açarlar. Amma salih əməllər, xeyir əməllər isə o qapıları bağlayar, xeyir qapılarını açarlar. Və ona görə də birinci əlbəttə özümüzdən hər şeyi, xətanı özümüzdən biləcəyik. Amma elə şeylər var ki, insan orada öz xətasını görmür məsələn. O da onun imtahanı olur, imtahanıdır. Allah bizi imtahan edir daim, imanlı qullarını, baxın, fikir verin, ən ağır imtahanlar ən çox imanlı, ən çox təslimiyyəti olanlarla olanlara olub, ən ağır imtahanlar, peyğəmbərlər, bəli. Yəni, əlbəttə ki, onlar və onlara bənziyərlər. Onların imtahanları ən ağır imtahanlar olub. Hətta Muhammed əleyhissalam deyib ki, birinin başına bir bəla gələndə məni yadına salsın. Yəni ki, onun başına gəlməyən bir sıxıntı olmadı. İstəyir vətənindən qovulmaq olsun, istəyir evlad itkisi, yəni bir neçə evlad itkisi. Çünki ən imtahanlardan ən ağırı evladla olan imtahandır. Və yaxud da nə bilim axı, ən əziz, sevimli, vəfalı dostların itkisi, insanların söz ilə, əməl ilə incitməsi, hansı birini deyək. Yəni ki, onun əlbəttə ki, iman əhlinin daha çox imanı olanın, Allah da bilirsinizmi, hər kəsi imanı dərəcəsində imtahan edir. Yəni, Allah bilir ki, filan kəsi ağır yükləmək olmaz. Onu yükləsən, imandan çıxar hətta. Onda Allah ona heç vaxt o yükü yükləməz, heç vaxt. Ona görə hər kəs imanı dərəcəsində imtahan olunur və imanı ən çox olanlar ən ağır imtahanlara məruz qalır. Bu da nədəndir? Bu da Allahın onu daha da ucaltmaq istəyindəndir. Bəli. Onu daha da dərəcəsini artırmaq istəyindəndir. Nərgiz xanım, dinləyicimizin bir sualı var, istəyirəm səsləndirim. Soruşur ki, Allahın qəhrində rəhmət var deyirlər. Bunu necə anlamaq olar? Yəni, qəhr var. Hə, qəhr, yəni ki, subhanallah, həqiqətən, yəni Allahdan gələn hər bir dərd, bəla,
İndi qəhər deyək buna. Bəli. Nə olursa olsun, yəni sıxıntı növündən, yəni bu dünyada ona baxıb deyirlər ki, hə, bu adamın nə böyük dərdi var məsələn. Mütləq orada rəhmət var. Özü çox böyük bir rəhmət. Yəni, heç başqa cür düşünülə bilməz. Yəni, Allah haqqında ancaq hüsn zənn var, gözəl zənn var. Pis zənn ola bilməz Allah haqqında. Yoxdur çünki. Sınaqlar sınaq istə. Gəlir. Fərq etməz. Dözə bilməyəcək qədər. Yəni, qəhər dalınca gəlir. Dözə bilməyəcək rəhmət var burada. Yoxdur. Yoxdur. Dözmək istəyənə, səbirli olmaq istəyənə Allah mütləq səbirli edəcəkdir. Çünki hədis var, deyir ki, dözə bilməyəcəyə qədər göndərir. Bəli, mütləq. Heç kəsin gücü yetməyəni Allah ona yükləməz. Sadəcə insan gərək özü ayıq olsun. Başa düşsün ki, bu boşuna deyil. Burada mütləq xeyir var ki, o ona gəldi. Yəni, ona gələn mütləq xeyirdir, mütləq xeyir. Yəni, orada zərrə qədər şübhəyə yeri yoxdur. Və insan bilməlidir, halından xəbərdar olmalıdır. Və hədis var, deyir, kim səbirli olmaq istəyərsə, Allah onu mütləq səbirli edər. Və burasını da deyim, kim əxlaqlı olmaq istəyərsə, Allah onu mütləq əxlaqlı edər. Yəni ki, təbiətən səbirli və əxlaqlı insanlar var, yəni. Eləsi var ki, onun təbiəti bu cürdür. Amma bu, yəni, birinin təbiəti biraz başqa cürdür, o düzəlmək şansı var mı? Mütləq var. Çünki Rasulullah sallallahu aleyhi və səlləm hədisində deyibsə, bu deməli belədir ki, var. Səbirli olmaq istəyən Allah səbirli edər, əxlaqlı olmaq istəyən də Allah mütləq əxlaqlı edəcəkdir. Əxlaq deyildiyi zaman, bunu da qeyd edək ki, əxlaq deyildiyi zaman bu tək insanlarla gözəl rəftar eləmək deyil. Bu, insanlarla Allah görür deyə gözəl rəftar eləməklə bərabər, ən birinci Allaha qarşı düzgün doğru münasibətdə olmaqdır. Ən birinci Allaha qarşı. Yəni ki, Allah məndən nə istəyir, nəyi qadağan edir. Bax, bunlara təslim olmaq əxlaqın üstün dərəcəsindəndir. Bəli, təşəkkür edirik Nərgiz xanım və telefon xəttində dinləyicimiz var. Alo. Alo. Bəli, buyurun. Salam xanım. Salam. Sizi Zaqatala, Şəkir Qax, Zaqatala, Balakən bölgəsindən narahat edirəm. Vəfa müəllimədir Balakən rayonundan. Nə gözəl, sizdən bir xahişim var. Çox artıq təcrübə xahiş edirəm xanım. Daimi dinləyicinizəm. Nərgiz xanımı gələn verilişdə bizə dəvət edə biləriz. Suallarınız olacaqdır. Suallarınız varsa buyurun, birini ünvanlaya bilərsiniz. Nərgiz xanım elə buradaykən. Elə oradadır, elə mi? Bəli, bəli, buyurun. Vaxt tamam deyil ki. Yox, hələ var, buyurun, buyurun. Var, elə mi? Verə bilərik mi suallar? Buyurun, buyurun, bəli. Gələn verilişdə verə bilərik mi? Çox deyir suallar. Yox, xanım. Efirdəsiniz siz xanım. Buyurun, bir sualınız varsa verə bilərsiniz. Bəli, efirdəsiniz. alınmadı. İnşallah gələn verişlərin birində xanım bizə qoşular və suallarını Nərgiz xanımı ünvanlayır. Və inşallah ki, qarşıdan mübarək Ramazan-ı Şərif gəlir və Nərgiz xanım burada olmuşkən, qarşıdan, yəni hələ bir iki həftədən sonra inşallah verilişlərin birinə, inşallah ki, Nərgiz xanımdan xahiş edərik gələr və Balakəndən olan dinləyicimizin suallarına da cavab verər. Elə deyil mi, Nərgiz xanım? İnşallah, deyək. İnşallah. İnşallah. Və Nərgiz xanım, vaxtımız çox az bir zaman qalıb və mən çox istərdim ki, siz bu son olaraq bu sualı da cavablandırasınız və biz verilişimizi inşallah ki yekunlaşdıraq. 6 dəqiqə var. 6 dəqiqəyə çatdırarıq inşallah ki. Tövbəni vaxtında etməmək, təxirə salmaq tövbəmizin qəbul olunma şansını aşağı salır mı? Yəni bunu anındaca etmək lazımdır tövbəni, yoxsa üstündən bir neçə illər keçib artıq. Bunu etmək, tövbə şansını, tövbəmizin qəbul olunma şansını aşağı sala bilərmi? Yox, yox. Əlbəttə ki, bayaq sən özün dedin ki, 100 nəfəri öldürənin tövbəsini Allah qəbul etdi. Elə deyilmi? O 100 nəfəri birdən öldürməmişdik. Yəni, illərlə o nəsə bir günah iş üzərə olmuşdu və bu günahı da işləmişdi yəni. Allah-u Teala yenə o tövbə ilə döndüyü zaman onu əff etdi. Amma bir şey var ki, tövbə nə qədər tez olarsa, hətta yazıcı mələklər 6 saat ərzində günahı yazmazlar və gözləyərlər ki, qul tövbə etsin. Əgər tövbə edərsə, o əməl onun üçün günah olaraq yazılmaz. Mən bu ayədən elə çıxaraq bu sualı verdim. Təşəkkür edirəm. Yəni, Ən-Nisa surəsi 18-ci ayədə də elədir mi günü? Günah işlər görməkdə davam edərək ölüm yetişəndə mən indi tövbə etdim deyənləri və kafir olaraq ölənləri
tövbəsi qəbul olunmaz. Allah qorusun. Ölmədən öncə, yəni ölüm gəlmədən, baxın burada nə var? Bilirsinizmi? Burada bir işarə var. Ki insan nə vaxt öləcəyini bilmir. Yəqinliklə bilmir. Heç kim deyə bilməz ki, mən filan vaxtı öləcəm. Zənni ola bilər. Çünki deyir, mən xəstəyəm filan, amma xəstə qalar, sağlam ölər. Onu heç kim bilə bilmir ki, nə vaxt öləcək. Ona görə deməli, nə etmək lazımdır? Tövbəyə tələsmək lazımdır. Bəli, bəli. Və səmimi qəlbdən tövbə etmək lazımdır. Mütlə. Necə ki, Ət-Təhr surəsində, Təhr surəsində belə buyurub. Belə, və Peyğəmbərimiz, bilirik ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm gündə 70 dəfə tövbə edərmiş. Bəli, 70 dəfə, 100 dəfə, hətta o. Onda biz nə qədər etməliyik? Görün, biz nə qədər etməliyik. Və ən gözəli də hər gecə yerimizə girəndə, bugün nə etdim? Hansı əməlləri etdim? Bir tərcih eləmək. Bu yaxşı idimi, bu pis idimi, hansı pis idi, onun üçün tövbə etmək. Elə deyilmi, Nərgiz xanım? Yəni, gündəlik, düzəltməyə çalışmaq. Yəni, birinin qəlbini qırıbsa, qəlb məsələsi çox ağır məsələdir. Yəni, insanları incitmək dil ilə, acı dilli olmaq. Yəni ki, bu artıq əxlaqdan deyil. Əxlaqlı insan heç vaxt acı dil ola bilməz. Bəli. İnsanları dili ilə incitmək onun haqqına girməkdir. Bax, bunu bilməlidir o. Yəni, o qəlbi qırmaq çox ağır məsələdir. Mən sözü üzə deyirəm. Yox, baxın, üzə deyir, amma ki, əxlaqla deyir. Elə de ki, inciməsin, demək lazımdırsa. Yox, əgər sənin o deməyinə bir fayda olmayacaqsa, yəni sən hiss eləyirsən ki, nə bilim axı, deməsəm daha yaxşı. Yəni, bir düşünmək işi görmədən qabaq. Axı, yəni, müsəlman tədbirli adamdır. Tədbirli kimdir? Qabaqçadan işə hazırlaşan. İndi bax, Ramazana da qabaqçadan hazırlaşan tədbirlidir. Yəni, tövbə edəcək, bağışlanma istəyəcək, ya Rəbbi, bilmədim, ya Rəbbi, oldu, yenə sən məni əff et deyəcək və yenə artıq gecə namazda duracaq o tövbələri gecə namazlarında təkrar edəcək. Bu mütləqdir, çünki gecənin son üçdə biri mömin üçün bir fürsət zamanıdır. O fürsətləri zayi etməməyə Allah bizə müvəffəq etsin. Çünki Amin. Ondan istifadə etmə mütləq lazımdır. Nəriz xanım, baxın, keçən verilişimizdə demişdik, yenə də dinləyicilərimizə xitabən deyək. İsti günlər gəlir, yay ayıldı və İnşallah ki, oruç tutduğumuz zaman bu ən uzun bir zaman olacaq. Qorxmaq lazımdır mı? Yox, qətiyyən. Qətiyyən. Bəyəm İbrahim əleyhissalamı atəşin için, biz atəşin içindəyik bəyəm. Atəşin içinə atdılar Allah-u Teala onun üçün oranı sərin və zərərsiz. Etmədi mi? Etdi. Etdi. Qutardı, getdi də. Deməli, bizim üçün də biz, əgər niyyətimiz doğru olarsa, Allahın rızası üçün biz oruç tutarıqsa, Allah o işi bizim üçün asanlaşdıracaq və həm də heç unutmaq lazım deyil, mütləq asanlıq istəmək lazımdır. Hər işi başlayanda istəyir bu ev yığışdırmaq işi olsun, istəyir ibadətə başlamaq işi olsun. Ki, ya Rəbbi, sən mənə bu işi asanlaşdır, sənin asanlaşdırdığından başqa asanlıq yoxdur, sən istənilən çətinliyi asan edərsən. Bu, çox gözəl və fəzilətli duadır. Mən bundan çox istifadə edirəm və karma da çox İnşallah, inşallah. Allah. Və bir də onu da bilək ki, Bəli. İnşallah ki, yəni indi hazırlaşaq, niyyət eləyək. Amma elə ki, Ramazan-ı Şərif girdi, insanlar özləri öz halları ilə hiss edirlər ki, bu ay qəribə bir aydır. Köklənirsən. Asanlaşır. Asanlaşır. Qəribədir ki, indi çətin tuta biləcəyimiz orucu biz onda çox asanlıqla tuturuq. Bəli, əlbəttə ki, hətta namaza başlamaq istəyən Ramazan ayında başlasın. Yəni, saxlamasın o vaxtacan. Əgər bugün başlamaq istəyirsə, bugün başlasın. Amma Ramazanda görəcək ki, onun üçün nə qədər asanlaşacaq bu iş. Çünki biz bilmirik Ramazana çatıb çatmayacağımızı. Amma bizim hazırlaşmağımız Allahın əlinə bir dəlil verməkdir ki, mən istəyirdim o Ramazanda bu əməlləri edim. Bəli. Allah bütün işlərimizi asanlaşdırsın. Amin, inşallah. Amin. Amin. Və sizdən də bugünkü söhbəti qəbul eləsin. İnşallah, Nərgiz xanım. Təşəkkür edirik, Nərgiz xanım və əziz dinləyicilərimiz. Sonda mən Qurani Kərimdə Fatir surəsi 45-ci ayəni oxumaq istəyərdim sizlər üçün. Əgər Allah insanları etdikləri günahlara görə dərhal cəzalandırsaydı, yer üzündə bir canlını belə sağ buraxmazdı. Bəli, bəli, bəli. Və mən Ali İmran surəsi 193-cü ayəni səsləndirim. Ey Rəbbimiz, həqiqətən biz Rəbbinizə iman gətirin deyə imana çağıran bir kimsənin çağırışını eşidib iman gətirdik. Ey Rəbbimiz, günahlarımızı bağışla, təqsirlərimizdən keç və canımızı itaətkarlarla bir yerdə al.
Allahın bağışlanmış qulları olmaq arzusu ilə sağollaşırıq sizinlə, hörmətli dinləyicilərimiz. Gələn həftə eyni vaxtda, eyni vədədə görüşmək ümidi ilə. Allaha əmanət olun.